Yetti canlı başladı. Tünzale Aliyeva'nın heç yerdə olmayan müsahibəsi Yetti canlıda. Hala ki durumumda yalnız Dilarə məni işlədə bilər. Başqa insan mənə dözə bilməz. Az sonra mərhum aktrisa Tünzale Aliyeva'nın hansı məşhurla dueti üzə çıxdı? Az sonra Yetti canlıda. Anayam, bu səsimdə yerin göyün haqqı var. Sülhə gəlin ey insanlar, yoxsa dünya məhv olar. Çox dəyərli sözlər və möhtəşəm bir musiqi üzərində qurulmuş gözəl ahəng. Novruz Gəncəlinin sözləri, Ələkbər Tağıyevin musiqisi. Və çox dəyərli xanım sənətkarımız, dünya şöhrətli xalq artistimiz Zeynəb xanımın ifasında dinlədiyimiz qanımıza, canımıza, birliyimizə, həmrəliyimizə, bütün dünyamıza sülh çağırışı olan bir nəğmə. Təşəkkür edirəm, Afiq mənim, minnətdaram. Xoşovqatlar ansambli bugün də sözün yaxşı mənasında vasitəmizlə bir xoş ovqat, bir sülh, həmrəylik, birlik göndərdi evlərinizə. Axşamınız xeyir olsun. Xoş gördük hər birinizi. Yetti canlı yenə də evinizin qonağıdır. Bugün də özəl qonaqlarımız var. Bugünə dəvətli olan qonaqlarımız bizim üçün dəyərli insanlar və anonslarımızı izləyənlər artıq xəbərdardır ki, bugünkü proqramımızın mövzusu kimləndir, nə qədər bizim üçün ağır olsa da, amma
unutmamaq üçün bunu etməliyik və davamlı olaraq etməliyik. Ona görə sizə təşəkkür etmək istəyirəm. Xoş gəlmisiniz. Respublikanın əməkdar artisti, dəyərli, gözəl xanım aktrisamız Dilara xanım Əliyeva qonağımızdır. Xoş gəlmisiniz Dilara xanım. Axşamınız xeyir olsun. Sizə özəl təşəkkürümü bildirirəm ki, bugünkü proqramın ortaya ərəsəyə gəlməsində dəstəyinizi əsirgəmədiniz. Bizdən minnətdarıq. Və çox sevimli xanım aktrisamız Ülviyə xanım qonağımızdır. Ülviyə Əliyeva, xoş gəlmisiniz Ülviyə. İlk dəfədir qonağımızsınız. Belə bir mövzuda olmanı istəməzdim. Amma bu bizim can dostumuza bir borcumuzdur. Ona görə burada olduğuna görə çox təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Başda ATV kanal rəhbərliyi olmaqla hamıza təşəkkür bildirəm ki, bugün bizim üçün özəl bir gündür. Bütün zaləm bugün 50 yaşı onsuz qeyd edirik və siz onun üçün bugünkü günü həsr elədiyinizə görə mən sizə təşəkkür edirəm. Borcumuzdur, əstəğfurullah. Yox, kəndə yanımızda və həyatımızda var olan insanlar var. Onu danmaq olmaz. Nə qədər belə deyək də günlük rutinimizdən, həyatımızdan çıxarsaq da fikrimizi, məqsədimizi, planlarımızı başqa tərəfə çözsək də, amma insan hərlənir, fırlanır, gəlir o inciyən, sızlayan, göynəyən bir yerin olur ki, Tünzalə o yerdə var olanlardandır və var olacaqlardandır. Təşəkkür edirəm və yenə də dəyərli əziz dostlarımızdan biri bugün qonağımızdır. Sənəti ilə, sözü ilə, çox dəyərli fikirləri ilə Respublikanın əməkdar artisti Akşın Abdullayev qonağımız. Akşın, xoş gəldiniz, səfa gətirdiniz, sizi görmək çox xoşdur. Mən də xoş gördük və ATV kanalının bütün izləyicilərinə salam göndərirəm, qonaqlarımızı salamlayıram. Təşəkkürlər bir daha. Çox minnətdarıq və təbii ki, bugün başqa qonaqlarımız da olacaq. Ara sıra proqramımızı izləyəcəksiniz. Anonslarımızı izləyənlər xəbərdar oldular. Proqramımızın öncəlik anonsu, daxili anonslarımızda da gördünüz. Tünzalə xanımın heç bir yerdə yayımlanmayan bir müsahibəsi var idi ki, biz çox uzaq keçmişdə yox, elə yaxın keçmişdə Dilarə xanım üçün hazırladığımız özəl doğum günü tədbiri etdik və orada Tünzalənin son rol aldığı təbii ki filmdən, serialdan daha doğrusu obrazından, o görkündə, o geyimində, o tərzində görüntüləri var idi və bu yalnız 7 canlıda idi. Onun iş başında olan son müsahibəsi idi bu. Çox təəssüf ki, biz bu sözü deyirik, son müsahibəsi, amma insanın həyatı ilə və yaşadıqları ilə razılaşır, razılaşmalıdır. Hər birimiz üçün günün bir günü son kəlməsi idi, son sözü idi deyiləcək. Tünzalənin də qisməti qədəri bura qədər idi. Hamımızın həyatında kiçicik də olsa izi olmuş, bir xeyrxahlığı olmuş, bir dostluğu olmuş insanlardan da Tünzalə. Və onun illər öncə gizli saxlı qalan bir duet görüntüsü var ki, biz bu görüntünü təqdim edəcəyik 7 canlıda, özəlliklə bizdən izləmiş olacaqsınız. Və mən istəyirəm ki, öncəliklə bir bu təqdimatı da edək, hansı ki, 10 gün ərzində ümidimizi kəsmədən bir nəfəs, bir qığılcım, bir hay, bir səs, bir bilmirəm, bir titrəniş, bir tərpəniş olsun deyə heç olmasa, hamısı olmasa da dördündən biri, təbii ki, hamısından onu gözləyirdik, amma heç olmasa biri, heç olmasa ikisi, heç olmasa hansı ailəni sevindirəcək bir xəbər. Çox böyük təəssüflə, dünən Azərbaycan xalqı doğrudan da çox böyük acını yaşadı. 4 tələbəmizin ölüm xəbərini aldıq və ailələrinə dərin hüzünlə başsağlıq veririk. Çox acıdır. Dilə gətirib demək bəzən rahat olur, kəlmələrdir, kəlmələrə sığdırırsan sözünü deyirsən, amma bunu bir də hiss olaraq yaşamaq var. Bir də ana olaraq, bir də doğma olaraq, bir də yaxın olaraq yaşamaq var. Allah sizə səbir versin. Azərbaycanlı tələbələr Türkiyədə dağıntılar altında qaldıqları üçün həyatlarını itirdilər. Malatya İnönü Universitetində təhsil alan 4 Azərbaycanlı tələbə zəlzələ nəticəsində baş verən dağıntıların altında qaldı və 10 günlük həsrətimizin sonu onların ölüm xəbəri ilə nəticələndi həmin tələbələr. Görüntüləri təqdim edək könül biz. Samir Quliyev, Şahin Verdiyev, Hümmam İsmayıllı və Gündüz Nəzərzadədir. Çox təşəkkür edirik. Əslində xilas edici orada bir canı, bir nəfəsi belə qurtaran insanlara. Çünki nigarançılıq qədər həyatda ağır bir şey yoxdur, elədimi? Yəni, bunu yaşayan insanlar bilir, amma bir ana olaraq, bir insan olaraq istəyirəm bir də şərhlərimizi bildirək, sonra biz Tünzalə xanımı ayırdığımız gecəni danışaq. Buyurun, Dilara. Mən hesab eləyirəm ki, ha lüğəti axtarsan, yaranmış sözləri, cümlələri axtarsan,
baş vermiş faciye desek, faciədən ötə bir hadisədir. Necə deyək ki, o, biz onu sözün içinə sığdıra bilək. Yəni, insan beyni, insan qəlbi algılamayacaq bir yaşam oldu. Mən təsəvvürümə gətirmirəm, belə bir söz də bilmirəm və bunu bu sözü axtarmıram. İnanmıram ki, bu qədər dəhşətli faciənin dünya görmüş olsun, tanımış olsun və bunu ishar edəcək bir söz yaranmış olsun. Nə təskinlik üçün, nə təsəlli üçün bir söz yoxdur. Biz belə, mənə elə gəlir ki, hələ də bəlkə də nə baş verdiyini axıra qədər hələ insan beyni qəbul eləmir və dərk eləmir. Necə deyə bilərəm? Bəndənin buna gücü çatmaz. Hesab edirəm ki, Allah Taala öz gücünü göstərsin hamımıza. Çünki onlar təkcə öz valideynlərinin balası deyil, həm də bizim balalarımızdır, bizim qohumlarımızdır. Allah hamımıza güc versin ki, biz bu dərdi qaldıra bilək. Çox, çox dərin hüzünlə baş sağlığı veririk. Çox dəhşətli bir şeydir. Bundan sonra və bununla yaşamaq da çətindir və bununla barışmaq da çətindir. Allah ailələrinə səbr versin. Amin, hətta tələbələrdən biri bildiyimə görə 44 günü müharibədə Bərdəyə düşən raketlərindən biri onların evinə düşmüşdü. Allahın qisməti orada sağ qaldı. Amma ailənin əksər hissəsi onda dünyasını dəyişmişdi. Bəli. Və o qədər acıyıram o anaya ki, yəni mənim təkcə qalanım o idi deyir. Hərdən insan... Evlad böyüt, oxudur, onu tələbə adı qazandığına görə sevin. Amma sevincini yanmış. Şükür Allahın verdiyi. Bir həftədir gecəmiz, gündüzümüz yoxdur onsuz da biz. Və çox maraqlı ki, bu bir həftə ərzində sadəcə olaraq hər binanın, hər evin altında, hər betonun altında olan talələr insanın qarşısına çıxır. Və insanların nələr yaşadığını eşitdikcə sadəcə bu həyatda bir, sanki yaşamağın bir mənası olmadığını biraz düşünür. Və bu günlər mən həyat yoldaşıma deyirəm ki, təbii ki, mən atayam, uşaqlarımı çox sevirəm, amma Allah indi olsun. Evladlarımı sanki daha çox istəyirəm görüm, daha çox öpmək istəyirəm Can onları. Çünki onları, o qədər bir talələr var ki, bir evlad atasının qucağında ac vəziyyətdə ölür, bir ana evladının yanında ölür. Yəni, bugün birini izlədim, ağlayırdı, deyirdi ki, bəs mənim uşağımın üstünə beton düşdü deyə, o bizi saxladı, bizi əzmədi də. Yəni, o qədər deyir, acıdır ki, bizim evladımız bizi qorudu. Amma deyir, uşaqlarınızı öpün, uşaqlarınıza nə istəyir verin, nə istəyir deyin. Yəni, heç vaxt onları üzməyin. Allah Türkiyə yar olsun, Türkü qorusun, bütün dünyanı qorusun. Amma evladlar əziyyət çəkməsin. Yəni, həqiqətən bu çox acıdır. Yenə də dərdimizi... Çox çətin bir yük altındayıq, bir sınaq altındayıq. Doğrudan da Türk dünyası böyük sınaqdan keçir. Allah Taala bunu da alnı açıq, üzü ağ çıxdığımız sınaqlarımızdan etsin. Amma biz zaten acılara alışmış, öyrəşmiş bir xalqı. Sanki illərlə, əsrlərlə tariximizi vərəqləyəndən bura görürsən ki, doğrudan da bu sınaqlardan çıxan bir xalq, bir yoğrulmuş bir xalq həqiqətən də dözümlü və həmrəy, daha bir-birinə bağlı bir xalqdır. Hansı ki, biz bunu da doğrudan da indi də göstərdik. 44 günlük müharibəmizdə biz cavan, çox gənc, belə deyək, əskərlərimiz, oğullarımız itirdik. Amma biraz insanın bir təpəri var, qarşında düşmən var idi. Və o düşməni əzdin, acını aldın, öcünü aldın. Yəni, düşünürsən ki, bir acığımızı aldıq ondan, torpağımızı qaytardıq. Amma Allah Taala tərəfindən gələn fəlakətlər elə bir şeydir ki, sən buna heç bir şey edə bilmirsən, şükürlər etməkdən başqa. Allah, sən bildiyin məsləhətdir, sən günahlarımızı bağışla, sən səhvlərimizi bağışla deməkdən başqa. Əlimizdən heç bir güc, heç bir qüvvət gəlmir. Yalnız dəstək olmağa və bugünkü gündə dəstəklərimiz davam edir qardaş ölkə Türkiyəyə. Həm maddi, daha doğrusu yəni geyim tərzindən, yəni bunu dəfələrlə artıq dedilər ki, etməyin. Həmçinin maddi yardımlarınızı etməyiniz önəmlidir dedilər. Çünki maddi yardımlarla onlar üçün bir düzən, bir həyat qurulacaq. Hər kəs bunu bu tərəfdən etsin. Həm yemək yardımları, hər tərəflə, həm sığınacaq, istilik, hər bir şey. İnşallah ki, həyatımız düzənə düşsün, hər şey yoluna girsin. Və akşam istəyirəm ki,
bu məqamda, bu həssas məqamımıza bir sizin ifanızla çəki düzən verək. Ondan sonra mövzumuzla davam edək. Buyurun, səhnə sizindir. Gizlet beni öz kölgende, islat beni öpüşlerde, yağışta daha kıskansın. Sevmeni meğer gibi hem sonsuz mənasız. Güneş bana hasret kalsın, gizlet beni öz kölgende, öz kölgende. Sevmeni meleyler kim hem sonsuz hem temennasız. Darıktır gözyaşlarım için gəm gəzim mən ağlamağa. Sevməni mələklər kimi həm sonsuz həm təmənnas. Darıqdır gözyaşlarım üçün gəm gəzim mən ağlamağa. Heç yerdə olmayan müsahibəsi 7 canlıda. Hala ki durumumda yalnız Dilarə məli işlədə bilər. Başqa insan mənə dözə bilməz. Az sonra mərhum aktrisa Tünzalə Əliyevanın hansı məşhurla dueti üzə çıxdı? Az sonra 7 canlıda.
sponsor təqdimatını edəcəm. Baş sponsorumuz Kontakto Mağazalar Şəbəkəsi sərfəli qiymətə 120% zəmanət verir. Söhbət 120%-dən gedirsə istədiyi məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsən, aradakı qiymət fərqini 120%-ə qədər endirim əldə edəcəksən. Kampaniya həm nağd, həm hissəli, həm taksit kartları ilə alınan bütün məhsullara şamil edilir. Ətraflı məlumat üçün ulduz 6060 qısa nömrəsi kontakt.az saytı hər zaman olduğu kimi yenə də ixtiyarınızdadır. Baş sponsorumuz Kontakto Mağazalar Şəbəkəsinə təşəkkür edirik. Alıcılarına hər zaman sevindirən Kontaktom və növbəti xüsusi sponsorumuz Prüsens maya sabunlarıdır. Prüsens möhtəşəm fərqli qoxusuyla, xüsusilə provitamin B5 tərkibi olması ilə seçilir, fərqlənir. Tərkibində dəriyə zərərli olan heç bir qatqı yoxdur. Ən əsası paraben yoxdur və Prüsensin özünə məxsus qoxuları var ki, bu qoxular valehedicidir. Eyni zamanda əllərinizə saf toxunuş bəxş etdirir. Mango, Mary Bix və qarpızlı seriyanın xüsusilə böyük qablaşdırması var ki, bu daha sərfəlidir. 300 ml qablaşdırmadan danışıram sizə. Ən əsası odur ki, böyük ailələr üçün daha rahatdır, sərfəlidir. Həm almaq tərəfdən, həm istifadə tərəfdən Prüsensi istifadə edin ki, əllərinizə saf toxunuş gəlsin. Növbəti sponsorumuz Chico tumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus ad status qazanan Chico günə baxan tumları və çərəzləri bilirsiniz ki, sarı qablaşdırmalı qara ildırımı bir başqa dadlı, bir başqa ləzzətlidir və bu çox soruşulan, çox axtarılan çərəzlərdəndir. Niyə? Çünki dənələri iridir, ləzzətlidir, seçilmiş dənələrdir. Sarı qablaşdırmalı qara ildırımı mütləq soruşun, maraqlanın. Yaxınlığınızdakı mağazalardan, böyük marketlərdən hər yerdə tapa biləcəyiniz bu ləzzətin dadına siz də baxın. Təşəkkür edirik sponsorlarımıza və yenə də qayıdırıq əsas mövzumuza ki, biz bugün Respublikanın əməkdar artisti, hamımızın sevimlisi, böyükdən kiçiyə, xalqımızın ürəyində özünə məxsus iz buraxan, yer buraxan Tünzəli xan Əliyevadan danışacağıq. Anonsdakı o söz məni o qədər tutdu ki, Dilara xan, mən istəyirəm ki, bunu sizinlə rahat-rahat danışım. Zaten kənardan bizdən tamaşaçılar, yəni yaxın, tanış, biliş, kimsə görəndə məşhurlar haqqında bir-birimizdən soruşurlar da, filan kəs necədir, filan kəs kimdir, filan kəsin qohumu, filan kəsdimi. Nədənsə insanlarda o bağ, o sevgi bir qohumluq, bir doğmalıq bağına çevrilmişdi. Həmişə mənə ünvanlanan suallardan biri də o Dilarə ilə topuş qohumdular mı sualıydı. Yəni, bu bağ o qədər içdən idi, o qədər doğma idi, əziz idi ki, ola bilər ki, bu insanları ona vadar etmişdi, inandırmışdı. Amma Tünzalənin özünün ağzından çıxan son kəlmələrdən biri, məni bu vəziyyətimdə yalnız Dilarə işlədə bilər. Nə idi bu güc, nə idi bu birlik? Mən istəyir nə qədər də keçsin, nə baş verir versin, nə olur olsun, Tünzalə ilə bir arada, bir meydançada olmaqdan çox xoşbəxt olurdum. Çünki Tünzalənin özünün enerjisi, onun istedadı, insansevərliyi, həyatı sevməyi, Ülviyə ilə də hər dəfə müsahibələrində Ülviyə də deyir, nə qədər çətin və ağır vəziyyətdə olsa belə həyatdan küsməməyi və qarşı tərəfədəki yaxşı olacaq, o qədər mərd, cəsarətli idi. Hətta bütün hallarında belə həkimdən soruşurdu, mən açıq deyin, necə olacaq, nətər olacaq. Və mən deyirim ki, Tünzalə 2 həftə çəkilişdən kənarda qaldı. O da səsi tamamilə batdığına görə. Artıq 3-cü həftəyə keçəndə Tünzalə dünyasını dəyişdi. Onu bu dünyada nə qədər də o bir daha aktrisa olduğunu, sözün əsl mənasında böyük hərflərlə aktrisa olduğunu sübut elədi. Ki, onun nə qədər də ailəsi, nə qədər də Zəhra üçün çabaları, ki, evladım balacada böyüdüm, onun böyüməsini görüm, Tünzalə özündə güc tapırdı və davam edirdi. Tünzalə çəkilişdən 2 həftə ayrı qaldı. Tünzalə 1-ci həftədə ayaqları tutuldu, sonra və ardıca proseslər və sonda ürəyi dözmədi. Amma onun səsi yerində olmuş olsaydı, mən hesab edirəm ki, yenə də çəkiliş setində olardı. Gəlsəydi, o elə bil ki, insanın daxili gücü onu yaşadır. Doğru.
Hə, qala bilmirdi. Hətta Batısı tərəhənə ilə danışırdım. Batısına yazıb ki, mən bunu adlıyım, sonra eşitmə qüsurlu, nitqi qüsurlu uşaqlar üçün mən ki danışa bilməyəcəm. Mən onlar üçün tamaşalar hazırlayacağım. İnsan o anında belə, səsi olmadığı halda belə yenə faydalı, xeyirli olma haqqında düşünürdü. Yenə də işi, çünki onu ayaqda tutan əsas stimulu, gücü işi idi. Xoşbəxt olurdu işinə. Və mən sizə bir söz deyim, hamımızı da xoşbəxt edirdi. O anında belə, bir də ona heç isti olmaz, falan olmaz. Nə var, nə var, mən böyrək sevirəm, uşaqlar xoşlayırdı. Hər çəkilişə gələndə gətirmişəm yiyi. Ay Tünzali, sənin qazın qırağında qalmaq ola biri. Xoşumuz gəlir, deyək, onsuz yuxum gəlmir, çox olmasa eləyim, başım qarırsın. Zəhmətkeş, həyat sevər. Mən inanmıram ki, haçansa bir də belə hər tərəfli, həm ürəyi böyük, həm sənəti böyük aktrisa və bu qədər xalqın sevgisini qazanan aktrisa gələcək. Gəlsə, onun qızı Zəhra ola bilər. İnanırsınız ki, nə qədər istedadlı, Tüzalənin bütünlüklə ruhu hopub qızına. Ülviyə çox sağ olsun, danışıb kukla teatrında. Nə gözəl, yönləndirir. Hə, aparır və mənə səs atıb ki, özü belə, Dilarə, mən mamam kimi tamaşa oynayacam, teatrda oynayacam. Onun başqa çıxış yolu yoxdur. O, teatrda olanda, anasının səhnələrindən danışanda siz onun gözündəki xoşbəxtliyi görün. Və o balaca 6 yaşında uşaq bizim hamımızdan güclüdür. Biz onun yanına getdik. Mən özümü... Artıq bilirmi Dilara xan? Bilir. Hər gün atasıyla, hər Allahın günü qəbr üstə gedirlər onlar. Hər gün gedirlər, danışırlar, söhbət edirlər. Zəhra öz uğurlarını, dərslərini, sözlərini bölüşür. Və mən ora gedəndə mən hesab edirdim ki, mən orada özümü necə ələ alacağım? Ha, özümü toparladım, sakitləşdirdim ki, içəri girib uşaqla görüşəcəm. Amma o uşaq orada bir oyun çıxartdı. Bizi necə qarşıladı, necə zarafatlar elədi. Özə, bax, onun yumor hissinə baxım. Deyir ki, bu nə üçündür? Atası deyir ki, ömrüm, onu suyla istadırsan, belə çəkirsən. Oldu, indi get su gətir. Bizi daima güldürürdü, daima güldürürdü. Tüm hərəkətləri, baxışı, orada bir dənə ağlamağı elədi. Elə bildim, bu uşaq nəsə birdən onu belə getdi özündən, bizi beləncində, ürəmsində çəkdi izin verir. Zarafat edirəm. Allah. Çox artistizmi var uşağın, çox istedadlı qızdır. Və o ruhun insanın, bir insanın digər insanın bədəninə çökməsində, ona mən o qədər inanıram. Mən hesab edirəm ki, zamanla Tünzalə, qızını bugünün var olacağına, psixoloji olaraq o uşaq da hiss eləmədən və heç kim hiss eləmədən o uşağı buna hazırlayıb. Bir həyat yolu çizib sanki ona. Bəli. Və o uşaq çox güclüdür. Biz hamımız imkan olduqca, çünki o uşaq bunu haqq edir, ona görə yox ki, sadəcə Tünzalənin uşağıdır, biz ona nəsə şey eləmək istəyirik. Uşaq həqiqətən istedadlıdır və o hər zaman yanımızda olacaq, hamımız yanında olacaq, bu bir mənalı şəkildə. O qədər xoşbəxt olacaq ki, Tünzalənin ruhu hər zaman şad olacaq. İnşallah. Nə qədər desək də ki, gözü arxada qalmasın, balası belə filan, amma insan yenə də sonuçda gəlir o yox olanın yerinə, deyirsən ki, kaş ki zamanı olardı, amma bu kaş kilər bizim elə kaş ki deyərək də ağlımızda, fikrimizdə, əqidəmizdə qalaraq davam edir. Amma yəni, sağ olsunlar, həm aktorlar, Afa xanım, başda olmalı, Dilarə xanım, Manaf Ağayevidir, Elgiz Əkbərdir, Gülyana xanımıydı. Sənət dostlar. Sənət yoldaşlar çox dəstək oldular və fürsət əsləri bir daha Afa xanım. Sağımıza da, Afa xanım da. Günay xanım da, hamısına. Mən sizə deyim ki, ola bilər ki, Rafael İskəndərə kiminsə adını çəkməyə bilərik, kimsə deməyə bilərik, heç kimincə məsələ. O, necə deyirlər, Allah ürəyimizi görür də. Tünzalənin çox, belə deyək də, çətin vaxtlarıydı. Yanında olanlar, balaca bir şeylə də əməyi keçənlərə
Tünzalənin ruha adından hamınızın qarşısında baş əyirəm. Sizə çox sağ ol deyirəm ki, siz belə deyək, vasitənizlə, köməyinizlə o illər boyu mücadilə apardı. Evet. Bu qədər də ayaqda qala bildi. Allah sizə də can sağlığı versin. Allah razı olsun ki, yəni o adamın da bir adamı olması mütləqdir ki, ona sadiq insanlarsınız. Bax belə hər zamanda maraqlanırsınız, diqqətdə saxlayırsınız və Tünzalənin bu istedadı elə bil ki, sanki o ailədən, candan gəlir, evet. Ruhu yansıyıb sanki. Çünki bugün bir qonağımız var, o Tünzalənin ailəsindəndir, doğmasındandır və bugün Gəncədən məhz 7 canlı üçün studiyamıza gəlib. Mən istəyirəm ki, hamılıqla onu qarşılayaq. Çünki ilk dəfə bizim səhnəmizdə olacaq. Tünzalənin dost doğma bacısının oğlu Hüseyin Cəfəri qarşılayırıq. Alqışlayaq Hüseyini, səhnəmizə gəlir. Biraz həyəcanlı ola bilər. Hüseyin, xoş gəldiniz, səfa gətirdiniz. Sağ olun, Dilara xanım. Necəsiniz? Çox sağ olun, yaxşı. Mikrofonunuz var, rahat-rahat danışın, eşidirik sizi. Yaxşı, çox sağ olun, minnətdaram. Tünzalə xanımın doğması olmaq, bir də ondan tam kənarda istedadlı bir gənc olaraq öz-özünü tanıtmağa çalışmaq. Necə bir hissdir? Heç Tünzalənin dəstəyi oldu mu sənət yolunuzda? Mənəvi olaraq çox dəstək oldu, maddi olaraq da çox dəstək oldu, ancaq mən çox istəmirdim dəstəyini, çünki özüm istəyirdim bir yerlərə gəlim, öz əməyimlə. Hər dəfə bunun üstündə biraz mübahisə edirdi, amma yenə də dəstəyini əsirgəmirdi, çox sağ olsun. Yəni, düşünürəm ki, bugün də təkid olmasaydı Dilara xanımın, Ülviyyə xanımın, dostlarımızın, Hüseyin bugün də gəlməyəcəkdi efirə. Yəni, bu qədər istedadlı bir gənc, amma hər şeydən hamıdan kənarda bunu mən edim iddiası. İndiki dövrdə belə insanı tapmaq çox çətindir, ona görə deyərdim ki, elə nadir tapıntılardandır Hüseyin. Buradan bütün Tünzalı Hüseynin çox möhtəşəm ifası var, həm də rock tərzində ifa edir. Amma mən istəyirəm ki, bizim nə qədər zamanımız var, könül, müsahibəni təqdim edə bilərik. Tünzalə xanımın son müsahibəsi 7 canlıya, hansı ki, biz zamanında o sujetimizə, o efirimizə sığdırıb təqdim edə bilmədik. Qismət bu günəymiş, son halı və son iş başında olan görüntüləri 7 canlıda bərabər izləyək. Əvvəla, ürəkdən Dilarəmi təbrik edirəm, canım gözüm, fədəkar ana, fədəkar qadın, fədəkar dost. Bilmirəm, niyə ağladım, çünki hala ki durumumda yalnız Dilarəm əl işlədə bilər, başqa insan mənə dözə bilməz. Hala ki durumumda yalnız Dilara mən işlədə bilər. İnsan mənə dözə bilməz. Sözün əsil mənasında fədakar bir insan. Təşəkkür edirəm mənin yanında və kollektivində gördüyü üçün. Ay, bu günlər nəfis oldum. Sevinçdən deyəsəm, el oldu nəsə. Hələ Allah çoxlu-çoxlu ömrü versin, uzun illər bir yerdə işləyək və gözəl proyektlərə imza ataq. Əziz Dilarəm, gözəl Dilarəm, sevimli Dilarəm. Öpürəm, bağrıma basıram, yeni yaşın yeni uğurları gətirsin. İnşallah, sağ ol. Oh, arzular, istəklər, yenə də kəşkilər. Hansı yaşda dünyamızı dəyişsək, deyilməmiş, tamamlanmamış və kimlərin saləmində sözü yarımçıq qaldı deyə fikirlər olacaq. Allah rəhmət eləsin Tünzalə xanım. Rum aktrisa Tünzalə Əliyevanın hansı məşhurla dueti üzə çıxdı? Az sonra 7 canlıda.
Hislerim büyür, oku gözyaşlarımda. Yoruldum yazacağım boz mezardaşıma. Dertlerim verir yakın bir soydaşıma. Uzaktan güleceğim dinme sus danışma. Erlenip dağları eğer gayetsem bura bilin ki her şeyi anladım ama kıymadım günahsız kanat açan bir kuşa. Yoruldum sadece kalıp yalnız başına. Kışkırır ağrıdan zayıf bir koca, zillenir kenardan rezil bakışlar ona. Utandım yetmeye hayat oyun unutma. Uduzdu oyunu feste yaşlı bir koca. Deryalar dayanmaz karışarak bulutlara. Bulutlara, bulutlara. Deryalar dayanmaz karışır bulutlara. Ay, çox təşəkkür edirik Hüseyin. Hüseyinin özünə məxsus tərzi var. Həqiqətən də müasir dövr üçün çox tələbat olan tərzlərdəndir. Biz çox gəncləri görürük belə gitar tərzində, rock tərzində. Və biz hər zaman dəstək olmağa hazırıq ki, istedadı olan gənclər bunu inkişaf etdirsin. Hüseyin, buyurun, əyləşin. Və mən bilmək istəyirəm ki, Tüzalə üçün heç ifa etmişdimmi? Ən çox ifanda hansı mahnını sevirdi? Və deyirdimmi ki, bax, bunu oxusan daha gözəl olar. Və yaxud mənim üçün bir bunu çal oxu görüm. Çox mahnıları ifa edirdi. Onun özəl sevdiyi var idi mi? Daha çox yandırdın qəlbimi. Onu sevirdi. Ən çox onu ifa eləməyimi. Hər oxuyanda deyirdi onu bir dəfə də olsa ifa elə. Heç olmasa bir dəfə də olsa onu istəyirdi oxumağını. Çox qısa istəyə bilərəmmi? Burada mikrofonumuzu tutaq. O mikrofon Dilara xanım, çox rica eləyəcəm sizdən. Ruhuna bizdən hədiyə olsun. Gözəlim qəlbimlə bağlıyam sənə. Əziyyət verərmi sevən sevənə. Yandırdın qəlbimi aman. Ey qaşları kaman, məni dərdə salayar. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, saf eşqimə inan. Çox təşəkkür edirik, çox minnətdarıq. Kəşkə zamanımız olsaydı, daha uzun-uzun ifalarını eşitsəydik. Amma mən istəyirəm ki, onunla illərdir çiğin-çiğinə çalışanlardan biri də bacıdan artıq olan Ülviyə də ürək sözlərini desin. Zaten bu efirə sığmaz, vaxtlara, məqamlara sığmaz bu sözlər. Amma sizi də bağlayan özəl bir bağ var idi. İkinizin aranızda olan bir şey ki, onu sizdən başqa kimsə bilmirdi. İndi tək səndə olan bir sirrinizmi, sözünüzmü Ülviyə? Çox maraqlı olar, yəni Tünzalədən onu saxlamışsan, sənin üçün çox özəldir. Tünzalədən hər şey mənim üçün çox özəldir. İnanırsınız, indi Hüseyin ifa elədi, Tünzalə gözümün qabağına gəldi ki, Tünzalə burada olsa nə edəcəkdi? Həmişə əlini qaldırardı belə-belə. Ha, belə deyəcəkdi. Və yaxud da bu yaxınlarda Tünzalə ilə mənim bir tanışımız var ikimizin də. Darıxdım Tünzalə üçün, getdim onlara. Onlara getdim ki, bəs söhbət eləyək. Nəsə danışdı, dedik ki, Tünzalə gəlirdi, bax, orada otururdu. Gözüm qabağına gəldi ki, heç o qədər hamının yükünü daşıyırdı ki, çiğini də. Mən heç vaxt onu, bax, belə dik oturan görmədim. Oturan demiş ki, bax, belə otururdu. İki əndə belə birləşdirirdi, belə pükülüb otururdu. Hər şeydə ilk dəfə kimya alanda o saçlarını çox sevirdi. Uzun saçları var idi, heç vaxt saçlarını kəsmirdi. Hərdən dedim ki, Aytun, saçı ucundan kəsdə. Nazidə axı, biraz, yo, mən saçlarımı sevirəm. Və ilk dəfə kimyaya üçün gedəndə gəldi Xavər xanım onun saçlarını kəssin. Dedim ki, Aytun, hələ kimya almam, sələ saçlarını tökülməyib ki, niyə kəsirsən saçlarını? Dedi, yox, onlar tökülənir, mən görmək istəmirəm, istəmirəm də pis olacaq. Tutu saçlarını belə öpdü, dedi, mənim saçlarım öpdü və saçlarını kəsdi. Mən o qədər xatirələri var. Aktrisa üçün və Tünzalə xanım kimi aktrisa üçün çox qısa bir həyatında,
çok kısa ömründə. Az önce olsun benimle de çok özel hatırları olup biz 3 yıl beraber çalışmışız serialda ve hakikaten de Tünzalə'nin bir aktrisalıqdan əlavədə bir xanımlığını, hayat yoldaşına bağı, ana kimi. Her işin başında olmağa özü kaçırdı. Üstelik de ben səhər durmalıyam, səhər yemeğini hazırlamalıyam. Məsələn, yoldaşının adı Real idi. Real yumurtanı belə sevir. Səhər yemeğini belə sevir. Zəhra üçün bunu belə edirəm. O hamı üçün yaşayırdı. Hamı üçün yaşayırdı sanki. Hamıya çatmalıdır. Ata, set arasından gelmiş. Ata yaxşısan filan gedir. Hep bacımdan haber tutmamışam. Bir insanın hamıya çatmağı ve doğrudan da o oh, bütün ağırlığı öz üzerine götürmesi de bazen yaxşı şey değil deyirler de. Öyle hakikat de deyirler. Ama ben özümü xoşbəxt aktrisa sayıram ki, benim Tüzarı kimi tərəf müqabilim oldu. Altalı bunu bize yaşattı. Çünkü bəylər arasında Rafael Coşkun cütlüyü var idi. Ama Azerbaycan'da aktrisaların içinde Topuş Bacı ve Keyxanım cütlüyü vardı, bu tandem var idi. Ve ben buna göre, bu tandemi yarattıklarına göre Soy Production'a, ATV kanalına dərin təşəkkürümü bildirirəm. Bəli. O her zaman Dilara Hanım'dan, Oktay Məlim'den o kadar razılıq edirdi, mənim deyirdi, əlimi çörəyə çatdırdılar. Ve ATV telekanalı tabii ki büyük dəstək olmuştu Tünzalənin yaracılığında, hayat yolunda. Allah ona rəhmət etsin, gəni gəni. Topuş Bacı ilə, yani Tünzalə Hanım'la mənim dilimdə elə qalıb. Elə ilk tanışdığımız bu pavilyondaydı, səhv etməmsə 8 mart çəkilişiydi. Çalçağırın o vaxtı. Yadımdadır ki, onda mənim də təzə-təzə efirə çıxan vaxtlarım idi. Yani, 100% bir atmacası olub sənə. Ha? Yox, atmaca etməmişdi, amma həqiqətən çox maraqlı. Və yaxud da mənim haqqımda hər hansısa bir sujet olmuşdu. Yadımda da onun yanaşması, elə yani, bağməzə çıxışları. Allah rəhmət eləsin. Həqiqətən, dünya onsuz da hamımız qonağıq. Ümumiyyətlə, istedadlı insanların fərqi ondadır ki, qısa yaşasalar da ömür boyu yaşayırlar xatirələrdə, tarixlərdə. Yəni Tünzalə xanım da o sənətkarlardandır ki, qısa ömrü olsa da düşünürəm ki, çox uzun həyatı var. Həyat var bəli, bundan sonra. Çünki hər zaman yaddaşlarda qalacaq. Amma Dilara xanım bayaq çox gözəl bir söz dedi, onu da vurğulamaq istəyirəm ki, düşünürəm ki, bu yaxın gələcəkdə Tünzalə xanım kimi aktrisa səhnəyə gəlməyəcək, heç qığılcım yoxdur, ümid yeri yoxdur. Ta ki onun evladı böyüyənə qədər inşallah Allah min budaq etsin, qorusun balasını, zəhramızı qorusun və doğrudan da akşın amma hər kəs, hər sənət aləmindən ayağı keçmiş insanın izi qalmır. Ona görə də məncə Tünzalə fərqliydi deyə qalacaq yaxınlarda. Əsas odur ki, yəni bu cürə yaşayıb, bu, məncə bu daha önəmlidir, mən elə düşünürəm. Bizim fürsətdən istifadə edib, təşəkkürümü bildirmək istəyirəm Kukla Teatrının direktoru Rəşad Bəhməzədi və Səidə xanım rejissoruna. Rəşad müəllim deyib ki, Zəhrə nə vaxt Kukla Teatrına gəlsə, onun üçün Kukla Teatrının qapıları taybada açıqdır. Və Kukla Teatrının nəzdində Oyuq Uşaq Studiyası var. Hətta sizin də qızınız orada çıxış eləyib, yəni onlar tamaşalar quracaqlar. Zəhrə ilk dəfə gələndə ora gəlib deyib ki, ata, mən, yoyal, mən tünü kimi aktris olacağım, məni hamı sevəcək, mən səhnədə olacağım, hamı məni sevəcək. Amin, amin, inşallah. Bizim sujetimiz var, biz 7 canlı komandası olaraq Tünzalənin 3 mərasimdə sənət dostlarını, doğmalarını, əzizlərini dindirdik, danışdırdıq, nə qədər bacardılarsa izləyək. Yaşırım bu çağında istəyirdi heç olmasa biraz evladın yanında olsun. Da yəqin Allah belə məsləhət bilibdi. Fevralın 15-i ad günü idi. Qismət olmadı. Son sözünü nə bacım eşidə bildi, nə mən eşidə bildim. Çünki biz xəstəxanaya onlar çatana kimi artıq vəfat eləmişdi. Hamını güldürən bacım maalesef ki öz evladının üzünü güldürə bilmədi sonda. Çox çətindir Tünzaləsiz. Tez-tez yazışırdıq. Gözüm telefondadır. İnanamıyorum ki Tünzalə'yi yazacağım, Tünzalə mənə geri dönməyəcək. Mənə ən çox göynədən odur ki, necə ki Tanrıdan möhlət istəyirdi ki, evladını görsün, onu gözəl-gözəl giyindirsin, keçindirsin, ona doya-doya baxsın. Yaşaya bilmədim. Fevralın 15-də 50 yaş olacaqdım. Və planlaşdırılmış ki, klinikadan çıxandan sonra ad günü eləyəcək. Ad günü eləməyini də sevirdi. İstəyərdiniz mi yuxunuza gəlsin? Mən ürək günündən istəmişəm ki, gelsin. Ha. Ki, bəlkə ürəyində olan nə sözü var idi, desin, tapşırığı da versin.
Biz üçümüz de mehriban olmuşuq. En pis günümüzdə birimizin yanımızda olmuşuq. İstir Dilarə, istir Tüzarə. Biz həmişə bacı olmuşuq. İnşallah ki, o dünyadakı yeri gözəldir. Onun gedişi hamını sarsıtdı. Bir var evdən gedə, bir var eldən gedə. O eldən getdi. Tarixin kino yaddaşında topuş bazı kimi qaldı. Hamının dilində, körpə uşaqların dilində də o topuş bazı kimi ballanır. Allah rəhmət eləsin. Tüzalə xanım hər zaman bizim üzümüzü güldürüb, bugünsə ağlatdı. Allah torpağı san balasına ömür versin. Bu həyatda bilənlə biri o mənim mənəvi balam olur. Mən də olsamışam mənəvi ata olmuşam. Allah rəhmət eləsin. Allah yerin cənnəti gələsin. Allah ona rəhmət eləsin. Tüzalədən bir daha gəlməyəcək bu dünyaya. Biz Tüzalə xanımla tələbə yoldaşı olmuşuq. Tələbəlik illərində olur da tələbə idi müəyyən. Bir qarın toq, bir qarın ac olurdu. Bir tikə çörək də əlimizə düşəndə bir yerdə bölüşərdik. Aktrisa kimi nakam köçdü dünyadan. Allah rəhmət eləsin. Çox gözəl insan idi. Ailəsini, dostunu, sənət yoldaşlarını fikirləşən insan idi. Özündən çox hər zaman kiminsə dərdində sərini yanan insan idi. Allah rəhmət eləsin, bizdən getdi. Allah o dünyasını versin, ancaq onun arzusu istəyi idi ki, o balasından çox narahat idi də. Allah rəhmət eləsin. Həmişə savaşırdı, vuruşurdu xəstəliyinə. Biz ümid eləyirdik ki, ayağa duracaq, amma təəssüflər olsun ki, bu dəfə alınmadı. Allah ona qəni-qəni rəhmət eləsin. Səmimiyyəti ilə, hər kəsi öz dili ilə dindirməyi ilə, hər kəsin ürəyində bir xatirəsi var. Və arzu edirəm ki, həmişə də belə xoş xatırlansın. Sonuncu dəfə danışanda demişdi ki, 6 ay ömrümə qalıb, amma heç bir ay olmadı o danışığından. Tünzalə mənim tələbə yoldaşım olub, 5 il İncəsənət Universitetində oxumuşuq, bir yerdə qalmışıq. O qədər gözəl günlərimiz olub. Çox çətindir, çox. Deyirlər ki, insan ölərkən yox, unudularkən ölür. İnsan var öləndə daşa yazılır, insan var öləndə yaddaşa yazılır. Tünzalə Əliyeva əslə unudulmayacaq, yaddaşlardan silinməyəcək bir iz qoyaraq köçdü dünyadan. Onun xəyalları, ümidləri, yarım qalan rolları vardı. Varlığından doymayan dostları, hər gün boynuna sarılıb öpmək üçün yolunu gözləyən şirin zəhrası vardı. Bu zamansız ölüm onu xəyallarından, ümidlərindən, sevdiklərindən, körpə balasından qoparıb almasaydı, bugün o 50 yaşını qeyd etmiş olacaqdı. Bugün səni sevənlər sənsiz qeyd edir doğum gününü. Xalqımızın topbuş bacısı, övladının ürək parası, səhnəmizin unudulmaz aktrisası, sevdiklərinin bir ömürlük qəlb yarası, ruhun şad, yerin cənnət olsun. Kontaktom baş sponsorumuzdan yeni məlumatları diqqətinizə çatdıracağım. Kontaktomda sərfəli qiymətə 120% zəmanət var. Bəli, söhbət 120%-dən gedirsə, deməli, mütləq diqqətli olub bu kampaniyadan yararlanmaq lazımdır. İstədiyi məhsulu digər rəsmi şəbəkələr də daha ucuz qiymətə görsən, aradakı qiymət fərqinin 120%-i qədər zəmanət əldə edəcəksən, endirim əldə edəcəksən. Kampaniya həm naqd, həm hissəli, həm taksit kartları ilə alınan bütün məhsullara şamil edilir. Ətraflı məlumatı almaq üçün ulduz 6060 hər zaman olduğu kimi bu qısa nömrəmizə zəng edirsiniz. Kontakt.az saytımız var ki, saytdan da daha ətraflı məlumatı alıb maraqlana bilərsiniz. Ən əsası odur ki, sevindirən kontaktumun bu kampaniyasından da yararlanmışlardan olun. Və növbəti xüsusi sponsorumuz Prüsens Maya sabunlarıdır. Prüsens Maya sabunları möhtəşəm fərqli qoxuları xüsusi provitamin B5 tərkibi ilə fərqlənir və tərkibində dəriyə zərərli olan heç bir qatqı maddəsi və ən əsası paraben yoxdur. Prüsens Maya sabunlarını mango, berry mix və qarpızlı seriyasının yeni 300 millik qablaşdırması ilə saf toxunuşu siz də hiss edin. Təşəkkür edirik saf toxunuş verən Prüsens Maya sabunlarına. Növbəti sponsorumuz Nur çörəyidir. Allah Taala evlərimizi çörəkli etsin inşallah hər kəsin halal qazancından bir də gözəl texnologiya ilə hazırlanmış nur çörəkdən yesin. Çünki nur çörək nənələrimizin ta qədim zamandan hazırladığı apara texnologiyası ilə hazırlanır. Apara texnologiyası deyəndə xəmir içindən başı çıxan xanımlarımız zaten bilir. Bir də yaddaşınızı yeniləyək ki, apara texnologiyası unun acıtmaya qoyulmasıdır. Yəni, gecədən, sübdən belə deyək də uyanırdılar nənələrimiz, unu acıtmaya qoyurdular, xəmirin yarısını yoğururdular və bu acıtma sayəsində də təbii turşular yaranırdı ki,
Əlavə qatqılar istifadə olunmurdu. Əlxüsus drojdan 3 dəfə az istifadə olunur acıtma prosesində. Bu da sizin mədənizdə şişkinliyin, köpün yaranmasının qarşısını alır. Ən əsası rahat həzm edə biləcəyiniz, gün ərzində gümrah hiss etdiyiniz bir nur çörəyi yeyirsiniz. Çörəyin qoxusunun, ətrinin gözəl qalması üçün yumuşaq və uzun müddətli də yumuşaq təzə qalması üçün bu texnologiya sayəsində mütəxəssislər 4 saat 20 dəqiqə əmək sərf edir. Nur çörəyimiz artıq gəldi. Yenə də axşam saatlarına hazırlanmış çörək özəlliklə bizim studiyamıza göndərilir, qonaqlarımıza təqdim edəcəm. Bu nur çörəyi də sizə təqdim edək. Ailənizə çörəkli faylı gəndilər xan zəhmət olmasa yardım edin. Və mən digər dostlarımıza da təşəkkürümü bildirmək istəyirəm. Bu da bizim sevimli parfüm brendimiz olan İDE parfümdür. Yenə də keyfiyyətli ətirlərindən hədiyyə etdi qonaqlarımıza. Təşəkkür edirik İDE parfüma. Və bir də Chico, ləzzətli çərəzləri ilə seçilən Chico, sarı qablaşdırmalı qara ildırımdan özəl pay ayırıb sizə. Təşəkkür edirik sponsorlarımıza. Və mən istəyirəm ki, hal-hazırda təqdim edək biz bu dueti. Bəlkə də unutmuşsunuz, bəlkə də üzərindən çox-çox zamanlar keçib, amma Tünzəli Əliyevanın zamanında çox-çox sevilən sənət aləminin doğrudan da üzdə olan, çox tələbatlı olan kişi müğənnilərindən biri ilə dueti var idi və biz istədik ki, yaddaşımızı yeniləyək, onu təqdim edək. Hal-hazırda 7 candan izləyəcəksiniz, bir də əziz topuşumuzun xatirəsinə hədiyə olsun, bərabər baxaq. Keçən il bizim üçün çox uğurlu olmuş Söhbət açacaq indi namik bir də topuş Çox yaraşırıq biz bax bir-birimizə Qafiyə çata bilməz zor qafiyəmizə Ay, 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 namik Topuş sənlə duyet olmağa layiq Bakı, Tiblisi, Ceyhan ötən il qoşuldu Şahmatda rəqiblərə Teymur qalib oldu Nə fayda aynamik zato futbolçular Neçə ildi udunurlar, heyif uduzurlar Ay, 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 bu futbol Nə olar bircə dəfə vurun qol Bağçalarda güllər, ağaclar əkildi Probka olmayacaq, körpülər dikildi Körpülər dikilibdi, buna nə sözüm var Amma sürə bilməyən şoförlərimiz var Ay, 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 ah bu yollar Adamdan çox indi var maşınlar Şov biznes amı üçün indi yağdı baldır Şov dünyasında gündə bir müğənni artır Atsa da müğənnilər suğun olar əlbət Bizə kəmiyyətdənsə lazımdır keyfiyyət Ay, ay, topuş, xoş söz deyək Bayram günü gəl bir də rəqs edək Ay, ay, topuş, xoş söz deyək Bayram günü gəl bir də rəqs edək. Ay, nə qədər xatirələr yada düşdü. Misalə, bir söz deyim. Bu fragment bir daha sübut elədi ki, biz nə qədər söz desək də, Tünzalə özü haqqında ən gözəl sözünü deyibdir. Onun gördüyü işlər, oynadığı tamaşalar, seriallar, filmlər onu heç zaman unutmağa qoymayacaq və öz sözünü zamanla deyəcək ki, baxın, görün, aktrisa necə olur, necə işlər təqdim edir. Yəni, Tünzalə çox hər tərəfliydi, həqiqətən. Doğru. Nəyinə baxırsan, ürəyin açılır. Doğru. Hansı, mən istəyirəm bir dənə balaca bir söz deyək. Tünzalənin çox cəsarətli zarafatları vardı, çox cəsarətli. Həmişə öz aramızda deyib güllürdük də, amma istəyirəm indi deyim belə, verilişdə yadıma düşür. Bir dəfə professor gəldi verilişimizə, bir məhsul vardı, onun haqqında danışacaqdı. Ağ saçlı professordur,
zəhmindən adamın bağrı yarılır. Gəldi professor, mən dedim ki, Tünzələ, sən dur, topuş keç o tərəfdə otur, qoy müəllim otursun. Bu qayıt bu ağ saçlı professordur, akademik adamdır, qayıt verir, gəl, gəl, isitmişəm, gəl otur. Mən belə... Çox belə utandım ki, bu nədir deyirsən? Müəllim də heç nə demədi, gəldi, oturdu. Yeri qutarandan sonra qayıtdı ki, gəl otur, soyutma. Profesor da daz olmuyor. Baxdım ki, heç demə, bu daha yaxşı tutum, profesorun havasını. Çox belə cəsarətli zarafatlar var. Bir dəfə də... Hər kəs risk edib deyə bilməz təbii ki, ürəyətmə. Türkiyədən çox məşhur dietoloq gəlmişdi. Qahitə dedi ki, nəsə dietadan danışdı, birdən topuş qahitdi ki, mən neyniyim ki, belə də çox şişmanam, belə eləyim, belə eləyim, belə eləyim. Sən yaxşıdır deyirsən şişmansan. Bizdə kim gəlirsə məşhurlardan, deyir ki, məndə qazdır. O da, topuş da qabir, yox, indi daha bu boyda qaz ola bilməz. Ay, ay, həqiqətən, o qədər xoş xatirələri var ki, yəni danışmaqla bitməz. Məncə, verilişlər hazırlamaqla bitməz. Çünki hər dəfə yenisi yadımıza düşür. Amma çox-çox təəssüflə proqramı sonda bu sözlərlə bitirmək istəyirəm. Kimlər gəldi, kimlər getdi səndən, ey dünya? Sən, ey insan, ən yaxşı yeməyini yeməyib qonağına saxlayırsan. Ən gözəl, ən bahalı qablarını qonaq qarşısına çıxaracam deyirsən. Vaxt azdır, zaman daralır. Bu dünyanın ən özəl və ən dəyərli qonağı sənsən. Bugünün işini sabaha saxlamayın. Yaşayın, sevin, sevilin. Həyatdan zövq alın. Üç günlük dünyanın üç günlük qonaqlarıyıq.